Yukarı başa tez kesin oturun yeyin için. Yukarı başa tez kesin oturun yeyin için. Çay süzün konaklara, çay süzün. Tez süzün konaklara, çay süzün. Çay süzün konaklara, çay süzün. Çay süzün kadehlere, çay süzün. Hey, hey. Kardeş yatanda da mahnı sümsüm etti sen. Ne olar ki o musiki bir ruha gidadır da kardeş. Samavar çayı. Bəh bəh bəh. Bunun dadı başqadır. Hə Rasim müəllim. Çox gözəl, çox gözəl. Qonaqlarımız deyəsən gəlir ha. Qapı döyüldü, qapı döyüldü. Gedək, gedək. Nə görək kimlərdir? Bəyək toxunmuşdum ey obisi. Qardaşlara qonaqlar hamısı gəldi. Sən deyə qardaş təkrar-təkrar mahnılar oxuyursan da. Gözəl mahnıdır da ona görə. Sərdən bizi təkrar-təkrar hansı mahnıda çörək var onu. Hə də vallahi. Bəli, bəli. Görək kimdir ay Allah gəlir. Hoş gəldin. Bəli. Kimmiş? Ay, salam, necəsiniz? Gözəl, dəyərli sənətçim, mənim də əlimdə çay var, üzrünü sayın. Xoş gördünüz. Çox sağ ol, çox sağ ol, çox sağ ol, minnətdaram. Həmişə qalib müəllim, xoş günlərə gələk. Bərdəliləri yığmışsınız buraya, qardaş, ha? Bərdəlilərin hamısını yığmışsınız. Qonağı sən çağırmısan, mənim üstümə atma. Zvanok yoxdur daşla. Daşla. Yaxşı daş olmasa da, abası yoxdur. Bəli, rayona gələsən, adətdir, kənd yeri, həyat. Mən inanıram ki, Rasim qardaş, çox gözəl. Bayaqdan qalib ki, qonaqları sizi dəvət eləmiş, amma görünür də. Görünür də, görünən kəndə belə ki, biz dəvət eləmişiksə, elə-belə qonaqlar dəvət etmirik. Bu, bəli, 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 indi kesirəm abəndim. Evinizə, ocağınıza daima gözəl günlərə gələk. Bir daha gəlim sizi, ilk dəfədir yəqin bu qapıya gəlirsən. Bəli, bəli. Niyə əli boş gəlmişsiniz? Valla, mən uzaq gəlmişəm. Gəlmişəm, əli dolu gəlmişəm. Mən, yox, əli dolu gəlmişəm. Onu deyim, Əli boş gəlsə də səsinlə gəlir. Səsi ilə, sənəti ilə. Gözəl musiqiçilərimiz də buradadır. Mən sizi təhvil verim. Gedin yavaş-yavaş. Digər qonaqlarımız gəlir. O qonaqları da qarşılayaq. Görək, deyəsən, qapı yenə döyülür. Əziz izləyicilərimiz. Qapı döyülür. Yenə döyülür. Görürsən, qonaqlı qaralıyıq. Bu gün. Nə qədər çağırmısan? Deyəsən, kimdir? Azad. Deyəsən, nə qədər alır? Nə qədər alır? Bəli. Ooo, bax bu da əsil. Bərdəli də, hə, Sevinç xanım da? Sevinç xanım, xoş gördük. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Siz də xoş gəlmişsiniz. Xoş gördük. Həmişə xoş günlərə gələk evinizə. Sevinç xanım elə bir elçiliyə gəlib, hə? Allah qismət eləsin. Balalara qismət. Elçiliyə gəlib. Hə, o. Balalara Sevinç xanım. Ən gözəl adətdir də toy. Elçilikdir, nişandır, xınadır. Allah hər birimizin evinə qismət eləsin. İnşallah. Ev gördüyə gəlib. Təzə evin görməsinə gəlib. Bakıda ev alınmı? Çəkilişin. Sevinç xanım. Həmişə çəkilişimiz şirin olsun. Amin, gözəl amin. Olsun. Xoş gəlmisiniz. Neçə ildir qalib qardaşımızla bu sahədə çalışırsınız? Artıq 10 ildir. 10 ildir. Bəli. Çox güzel. Yəni hansısa müsabiqədə olmuşsunuz, müəlliminiz olub, olmuyor? Xeyr, mən olmamışam heç bir müsabiqədə. Çox gözəl. İnşallah Sevinç xanım da gözəl səsini, avazını eşidəcəyik. Çox gözəl, bir-birindən gözəl mahnılarla tamaşaçılarımızın zövqünü oxşayarıq. Güman edirəm ki, elə olacaq. İnşallah. Bəli. Buyurun İnşallah. Sevinç xanım, sizi də yola salaq. Görək kimsə gəlir yoxsa gəlmir. Buyurun. Yox, yox, yaxşıdır. Hə, qardaş. Hər şey əladır, gözəldir. Kimsə var orada? Yox, yox, hələ ki gələn yoxdur. Yəqin ki gələn də olar əziz izləyicilərimiz. Hə, qalib qardaş, görəsən kimdir bu gələn? Kimdir? Nə qədər olam qalib, sən azar? Vay, vay, necəsiz qardaş? Xoş gördük. Əlbəttə ki... Xoş gəlmişsən, gözəl qardaş. Əziz nəyizlərimiz... Rasım əlimlə görüşmək. Buyur. Özünü itir, ver Rasım. Ha, qardaş, əsas məsələ budur. Elədir, elədir qardaş. Xoş gördük hər birinizi qardaş. Mən salamlayıram bizi efirdən izləyən tamaşaçılarımızı və... Qardaş, dostsuz siz, hə? Münasibətiniz əladır, hə? 15 ildən çox olar. Gör necə dostu ki, bir dənə zəng eləyən kimi gəlmişsən bura. Böyük məmnuniyyətlə. Qalib elə bir dəyərli sənətkardır, dəyərli qardaşdır. Qalib, qardaş, sən niyə, kimdən qorxursan, kimdən çəkin? 2 dəqiqədən bir mənə... Qorxmuram, heç kimdən çəkinmirəm. Mən düzün deyirəm ki, qonaqları sən özün gətirmisən. Bəli, bəli. Quranda gözəl oxuyanları var, Kəlbəzər hara, Bərdə hara. Qardaş, nə bilim, müdəyəndə. Bəzanı bölmək olmaz. Bəli, Rasim əlim, yalan Allah hamısını canını sağlayın. Əsas odur ki, nəzəl inşallah
gözəl. Mən deyən olar, mən deyən. İnşallah, inşallah gözəl sənətkarlarımız, sənətçilərimiz, səsləri biz dəvət eləmişik. Bayaqdan mübahisə edirsən, mən çağırmışam. Tutaq ki, sən çağırmışam. Yox, bax, bax, mən çağırmışam Malik. Mən üzərimə qardaş, deyən mən çağırmışam. Yox, deyən mən elə və biz bunları bura çağırmaqda məqsədimiz odur ki, zövqlü musiqilər tamaşaçılarımıza necə deyərlər, ərməlğam edək. İnşallah Kəlbəzərimiz alındı. Bax, belə bir gözəl çəkilişin birin Kəlbəzərdə. İnşallah, böyük məmnuniyyətlə. Allah qoysa yazda inşallah fikrim var qalib. İnşallah, böyük məmnuniyyətlə. Niyə də yox, qardaş? Qardaş, indi qardaşımızı biz çağırmışıq, amma qalibi də qardaşımız çağırdı. Bəli, inşallah. O Kəlbəzərdə. Əziz nəyicilərimiz, bir-birindən gözəl səsləri dəvət eləmişik. Kimdir var? Burada kim var? Ooo, gör kim gəlib, gör kim gəlib. Aaa, dəyərli, poeziya, düşkünü. Sinəsi, sözlü qardaşımız, Müşfiq qardaşımız. Hoş gəlmişsiniz. Müşfiq qardaş, hoş gəlmişsiniz. Buradan Kəlbəzərin, Şuşanın, Xocalının mehi gəlir, ətri gəlir, qoxusu gəlir. Bəh, bəh, bəh. Bəli, əziz nəyicilərimiz, bizim gözəl, dəyərli sənətçimiz Nigar xanım Ağzabədəli də xoş gəlibdir. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Necəsiniz? Çox sağ olun. Nə xəcalətdir, nə xəcalət verdiniz? Sağ olun, çox sağ olun, təşəkkür edirəm, xoş gördüyü qarif. Dəvətin üçün sağ olun, Allah evindən eşiyinə xeyir versin. Bağlarımın toyuna gəlim, siz də zəhmət çəkmişsiniz, amma böyük şərəf. Gözəl ocağınızda inşallah qonaq olaq, balaların toyunda hamınızı arzulayıram. Elçiliyə gedə bilər ya. İnşallah, polmu, polmu. Özlə gözəl səsləri bugün dəvət edəm. İnşallah, sağ ol, təşəkkür edirəm dəvət üçün. Bax, bax! Bişir mənə bir qaylanaq, əqv mənə bax, bax. Sağ ol, təşəkkür edirəm. Xumar oldum, xumar oldum, xumar oldum, nazik bədən, gördüyüm bir hal oldum. Bir hal oldum. Çox sağ olun. Bəli. Qonaqlar hamısı gəlir. Məni yoruflar, tezlərlə məni yoruflar. Nə tərifə idi? Sən qızıyım, sən oğlan evsən. Mən oğlan. Necə deyir, qonaqlar hamısı gəlir. O necədir, o mahnı necədir? Qonaqlar hamısı gəldi. Məclisimiz tamam düzəldi. Qonaqlar hamısı gəldi. Məclisimiz tamam düzəldi. Yuxarı başa tez keçin oturun yeyin için. Yuxarı başa tez keçin oturun yeyin için. Çay süzün qədəhlərə, çay süzün. Tez süzün qonaqlara, çay süzün. Çay süzün qonaqlara, çay süzün. Tez süzün qonaqlara, çay süzün. Hey! Ardı evdə. Əlbəttə ki, ardı evdə olacaq. Davamı evdə olacaq. Bax, gələnlər gözəl anamızla görüşürlər. Allah köməkləri olsun, xoş gəliblər. Anam mənim qaynanamdır. Həm də mamanızdır. Anam, xoş gördük sizi. Çox sağ olun, bana gözə qonaq vermişsiniz. Çox sağ olun. Hamınız xoş gəlmişsiniz Bərdə torpağına. Allah hamınızın canı sağ eləsin. Qalibi də bu ailəsinin üstündən əski eləməsin. Allah balalarına, bax, bu evdə toy qismət edir. İnşallah, inşallah, bax, belə gözəl toya gələk. Bütün ailənin balalarınıza. Anam, necə Yeznədir? Çox gözəl. Yeznədir oğlum? Mən, siz də məni bağışlayın, mənim üç oğlum var. Belə iki oğlum var. Oğlanlarımdan böyük Yeznəmdir. Elə üçdür. Çox gözəl, bəs elə olmalı. Bəs nə? Bəs nə?
O hamının oğludur. Bəli, elimizin oğludur, hə, obamızın oğludur. Sağ olun. Sağ olun. Çox sağ olun. Əziz olun. Çox sağ olun. Olun. Çox sağ olun. Çox sağ olun qadın. Çox sağ olun. İndi əyləşəyin. Bax belə gözəl bir ab havada əziz izləyicilərimiz, verilişimiz başlayır. Gözünüz bizdə olsun. Ən baxımlı veriliş, ən baxımlı efir məsələ bizim efirdir. Bundan o yanası yoxdur. Hə? Düz dedim. Bir alqışlar gəlsin də. Bəli.